Reallıq ondan ibarətdir ki, ermənilər Qarabağ klanına qarşı nifrət etdiklərini bütün dünyaya sübut etdilər. Azərbaycan torpaqlarının işğaldan azad edilməsindən sonra Qarabağ klanının Zəngilan qızılını qeyri-legal istismar etməsi faktları bizə məlum oldu. Öyrəndik ki, uzun illər İran sərhədindən və işğal olunmuş Azərbaycan torpaqlarından qaçaqmalçılıq karvanları keçirmiş. Axaraz xəbər verir ki, bu barədə Rusiyanın tanınmış siyasi xadimi Maksim Şevçenko krallar və piyadalar verilişinin efirində bildirib. Onun sözlərinə görə Qarabağ klanı bu işğal illəri ərzində milyonlara sahib oldu. Erməni xalqı isə səfalət içində yaşadı. Bütün bu illər ərzində Rusiya, Amerika və ya Fransadakı saraylarda yerləşən harınlanmış erməni milyonçuları onların millətinin Tigran nəslindən olduğunu, Böyük Ermənistanın müqəddəs torpaqları uğrunda ölmək lazım olduğunu deyirdilər. Amma bugün nəhayət biz ermənilərin əsl səsini eşitdik. Sadə ermənilərin bu səsi göz qabağındadır. Biz müharibə istəmirik. Biz vətəndaş hüquqlarına riayət olmasını istəyirik. Biz Avropa xalqları kimi yaşamaq istəyirik. Vacib detalı anlamaq lazımdır ki, ermənilər Paşinyana deyil, müharibə istəyən Qarabağ klanına qarşı səs veriblər. Bundan sonra əminəm ki, vaxt keçəcək və azərbaycanlılar hətta İrəvanın mərkəzində belə rahat yaşaya biləcəklər.